valideynləri peyvənd olunmayan uşaqların məktəbə buraxılmayacağı barədə iddialar yer alıb. Bir qrup valideynin sözlərinə görə, uşaqlarının təhsil aldığı məktəbdə onlardan koronavirus əleyhinə COVID-19 pasportu tələb olunub. Təhsil Nazirliyindən bildirilib ki, Təhsil Nazirliyi tərəfindən ümumi təhsil müəssisələrinə qeyd edilən məsələ ilə bağlı heç bir tələb qoyulmayıb və bu mövzuda tapşırıq verilməyib. Son günlər xəstəxanalarda oksigen balonlarının çatışmazlığı ilə bağlı problemlərin olduğu barədə məlumatlar yayılır. Bu problem nəticəsində koronavirusa yoluxan xəstələrin vəziyyəti ağırlaşır. Məsələ barədə tibbi ərazi bölmələrini idarə etmə birliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin əməkdaşı Elnarə Baxış bildirib ki, yayılan məlumatlar həqiqəti əks etdirmiş. Hazırda koronavirus və qeyri-COVID tibb müəssisələrində oksigen balonları ilə bağlı heç bir problem yaşanmır.